Ukraynanın qərbindəki meşədəki bu tala böyük bir cinayətin nəticəsidir. Adamlar burada ağacları dibindən kəsir, kökünü yandırıb yerində yaranan çalaya su doldururlar. Beləliklə, yaranan bataqlıqda kəhrəba axtarmağa başlayırlar. Kəhrəba toplamağa alüd olanlar necə bir neyməti, meşəni məhv etdiklərinin heç fərqində də deyirlər. Göründüyü kimi bu kütləvi hal alıb, sanki qızıl qaçırılmasına çevrilib. Hakim dairələr mütəmadi olaraq tədbir görməyə cəhd edirlər. Lakin bu, heç bir nəticə vermir. Hektarlarla meşə sahəsi məhv edilir. Onu deyə bilərəm ki, bura milli parkdır və dövlət tərəfindən qorunmalıdır. Burada meşəbələr və xüsusi dəstələr olmalıdır. Kəhrəba daşlaşmış ağac şirəsidir. Rəng çalarlarının zənginliyinə görə qiymətləndirilir. Bu daşlar min illərdir zərgərlikdə istifadə olunur. Kötüyə vurulmuş qiymət cədvəlindən görmək olur ki, kəhrəba üçün xam malın hər kilosuna 400 dollardan 5800 dollara dək gəlir əldə etmək olar. Daha sonra dillərlər bu xam malı Avropa, Çin, yaxın şərq bazarlarına çıxarırlar. Yerli əhali 11 saatlıq iş növbəsinə 500 dollara yaxın qazanc əldə edə bilir. Bu da bölgədəki orta aylıq əmək haqqından təxminən 3 dəfə çoxdur. Bu yataqları asan adamlara təşəkkür edirəm. Burada biz çörək pulu qazanırıq. Əks halda 1933-cü ildəki Qolodomor azıq illəri təkrarlana bilərdi. Ukraynanın Daxili İşlər Naziri Arsen Avakov öz Facebook hesabında bu problemin mövcudluğunu inkar etmir. İnsanlar ailəliklə ayda minlərlə dollar qazanırlar. Bu onlar üçün ağlasığmaz imkandır, deyə o yazır. Avakov həm də qeyd edir ki, yerli polis göz yummağa görə rüşvət də alır. Polis fəallar tərəfindən hadisə yerinə çağırılanda bildirib ki, meşə qırğınının qarşısını almağa onların ehtiyatları çatmır. Bildiyiniz kimi, bu yaxınlarda polisə 50% ixtisar oldu. Biz hər yola polis qoymaq iqtidarında deyilik. Odur ki, heç kim problemi inkar etmir. Eyni zamanda problemi aradan qaldırmağa da heç bir tədbir görülmür. Daxili İşlər Naziri bildirir ki, cinayətkar qruplar bu yataqlardan ilə 500 milyon dollara dək gəlir əldə edirlər. Meşədəki çılpaq sahələr isə ildən ilə böyüyür.